arzulayırdım ki, nə olardı ki, biri də Novxanıda olardı. Çox gözəldir. Bu gün də Novxanıda belə bir gözəl mağazanın açılışı olubdur. Artıq istifadədədir. Bizim üçün də çox rahat. Biz çox sevinirik ki, bizim Novxanı kəndində də Omid dükanı açıldı. Biz qabaqlar gedib Sumqayıtdan, Bakıdan aldığımız malların hamısını hal-hazırda öz kəndimizdə, Novxanı kəndində ala bilirik. Ucuz və keyfiyyətli, dəyərli. Həmişə də Super Plus-a üstünlük vermişəm. Başqa gözəl emisiyalar da var, amma mən elə Super Plus-a üstünlük verdiyim üçün elə bu dəfə də Super Plus seçmək qərarına gəldim. Omidin Novxanıya gəlişi birinci növbədə Novxanı camaatına sevinəcək bir şadlıqdır. İkinci də biz ustaların bir sevindirəcək bir halıdır ki, bugünkü gündə biz Omiddən bugünkü gündə burada istifadə eləyirik. İstədiyim malları həmişə tapdığım üçün bir yerdən hər şeyi alıb getmək üçün daimi Omidə üz tuturam. Gəlirsən, bir mərkəzdən hər bir şeyini seçib gedirsən.